Esselamu aleykum, şirin, şeker, uşaqlar. Bugün biz sizlerle birlikte Novruz bayramı hakkında danışacağız. Bismillah. İslamda Novruz bayramını keçirtmek icazəli değil, qadağan edilmiş bayramlardandır. Allah Resulü sallallahu aleyhi ve sellem Mekke'den Medine'ye hicret ettikdə, Medinelilerin Novruz bayramı günü ile Mehracam günü adlandırdıkları, oynayıp eğlendikleri iki günleri var idi. Allah Resulü sallallahu aleyhi ve sellem bu günler nedir diye sormuştukda, Medineliler biz İslam'dan evvel, cahiliyet dövründen üzü beri bu günlerde eğlenirik dediler. Bunu eşittikdə Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurdu. Şüphesiz ki Allah subhanahu ve teala size o iki günün əvəzinə dünya ve ahirette daha hayırlı olan iki bayramı, Kurban ve Ramazan bayramını vermiştir. Bu hadis Ebu Davud'da keçir. Novruz o da sitayiş eden Zerdüştlərin bayramıdır. Bu bayramda şirk dolu adet ənənələr vardır. Allah'ın Er-Razzaq ismini ruzi veren olduğunu bilen birisi necə ola bilər ki, səməni qoyub, bərəkəti səmənidən olduğunu düşünsün. Allah'ın Əş-Şəfi ismini bilen birisi necə ola bilər ki, tonqal atlanıb, ağırlığını, uğurluğunu tonqala təkərək şifa tapacağını düşünsün. Xeyrin de, şərin de Allah'tan olduğunu bilen birisi kulak falına çıxaraq, xeyir xəbər eşitdikdə ümid etsin, şər xəbər eşitdikdə isə qorxuya düşsün. Bu batil inancların hər birisi Novruz bayramında qeyd edilir. O necə ola bilər ki, bir insan oruç tutsun, orucunu açıb iftar etdikdən sonra tonqaldan atlasın. Əlbəttə ki, bunların hamısı batil bir inanclardır. Bu adət ənənələri ata və babalarından gəldiyi düşüncəsi ilə davam edirlər. El-Maidə surəsi 104-cü ayədə Allah subhanahu ve teala belə buyurur. Onlara Allah'ın nazil etdiyinə və Rəsula tərəf gəlin deyildikdə, atalarımızın tuttuğu yol bize bəs eder deyirlər. Bəs ataları bir şey bilməyib, doğru yola yönəlməyiblərsə onda necə? Digər bir hədisdə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem belə buyurmuşdur. Hər kim cəmaata, qövmə, xalqa bənzəyərsə, onların geyindiyi kimi geyinərsə, getdiyi yolla gedərsə və onların işlətdikləri əməlləri işlədərsə, o da onlardandır. Bu hədis Ebu Davud'da keçir. Bunları bildiği halda yine de bu bayramı qeyd etməkdə ısrarlı olan birisi El-Həc surəsi 67-ci ayəni oxusun. Bismillah, uca Allah belə buyurur. Biz her ümmət üçün onun yerinə yetirə biləcəyi bir şəriət müəyyən etdik. Qoy onlar bu işdə səninlə hüccətləşməsinlər. Sən onları Rəbbinə ibadət etməyə dəvət et. Həqiqətən sən ən doğru bir yoldasan. Bizi izlemeye devam edin. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Şirin şeker uşaqlar.